Lənkəranın Voladi kənd sakini 100 yaşlı Şanhanə nənə koronavirusa qarşı peyvənd olunmaq üçün xəstəxanaya müraciət edib. Bir əsr yaşı olan Şanhanə Mahmudovaya vaksin vurulub. Peyvənddən sonra vəziyyəti necədir? Bu barədə elə özü danışsa yaxşıdır. Lənkəranın ən yaşlı insanlarından olan Voladi kənd sakini 100 yaşlı Şanhanə nənə deyir ki, bu vaxta qədər bir təhər koronavirustan qorunub. Yaşı çox olduğundan risk qrupuna daxil olduğunu yaxşı bilir. Bu səbəbdən təhlükəli virustan özünü sığortalamaq üçün peyvənd olunmağa qərar verib. Peyvəndə bu xəstəliyə görə gəlmişəm də. Ancaq mən xəstəliyə göz gəlmişəm. Xəstəlik məni tutmuyor. Bu təqədə görməmişəm xəstəliyi. Heç adı qripi görməmişəm. Yaşlı insanlar da demək olar ki, bizə müraciət edirlər. 100 yaşında Voladi sakini Mahmudova Şanhanə səhhəti yoxlanıldı, ondan sonra peyvənd aparıldı. Vəziyyəti stabildir, heç bir problem də yoxdur. Peyvənddən sonra isə nənə özünü elə əvvəlki kimi gümrah hiss edir. Elə necə edəm, yaxşı, ondan da yaxşıyam. Mənim üçün daha da yaxşı keçib peyvənddən sonra. Şanhanə nənə uzun ömürlüyün sirrini də açıqladı. Süt, qatıq, ayran, elə belələri yemişəm, içmişəm, uzun ömürüm eləmişəm. Dada, yaxşı da işləmişəm, çox da işləmişəm, arxa cəbhəsi olmuşam mən. Əbəs yerə deməyiblər ki, iş insanın cöfəridir. Üstəlik sağlam qidalandınsa, sağlam da yaşayacaqsan. Necə deyərlər, kim 100 il yaşamasa, günah onun özündədir. Öz növbəmizdə Şanhanə nənəyə bundan sonraki ömrünü də sağlam və gümrah keçirməyi arzuluyuruq. Səadət Ayaz qızı, Zaur İsmailov, Aynur Eytibar qızı, ATV Xəbər.